Basketbolcular Azərbaycan çempionatında 10-cu tura start verilib. Turun açılış maçında zirvə və sərkərdə komandaları qarşılaşıb. Gərgin mübarizə şəraitində keçən görüş zirvəli basketbolçuların qələbəsi ilə başa çatıb. 103-86. Bu qələbə sayəsində xallarının sayını 19-a yüksədən zirvə liderliyini qoruyub. Aktivində 5 qələbə və 5 məğlubiyyət olan sərkərdə isə 15 xalla 5-ci plədə qərarlaşıb. Tura bugün keçiriləcək görüşlərlə hökm vurulacaq.